Bu gün səhər saatlarına əməkdar incə sənət xadimi, bəstekar Cavanşir Quliyevin ölüm xəbəri yayıldı. Qafqaz İnfo xəbər verir ki, ölüm xəbərini ilk olaraq Prodüser Sultan Mustafaevin və ya farsı Kamran Həsənilinin sosial şəbəkə səhifələrində yayıldığı bildirilir. Və bir neçə saat sonra sosial şəbəkələri başsağlığı statusları bülməyə başladı. Bir sıra şəxslərin sözü gedən platformalarda ciddi cəhdlə xəbəri birinci mən yayım düşüncəsindən çıxış etməsi Azərbaycanın informasiya məkanyasındakı ölüm xəbəri yarışı problemini yenidən gündəmə gətirdi. Yaxın aylarda Millət vəkili Gənnər Paşeyvanın, aktrisa Tünzalə Əliyevanın, əməkdar artist Aygün bəylərin nümunələrində yaşanılmış yalan ölüm xəbərlərinin sürətlə tirajlanması bu dəfə Cənan Şirqüliyevin timsalında təkrarlanmasa da, insanlarda yenə çaşqınlıq, qeyri-müəyyənlik yaratdı. Eyni tendensiyan təkrarlanmaması səbəbi ilə Heydər Əliyev fondunun aparativ məlumat yayaraq Cavanşir Quliyevin durumu ilə bağlı məsələyə aydınlıq gətirməsi oldu. Bəs bu ölüm xəbərləri niyə çıxır? Niyə insanlar ona daha tez inanır? Heç şübhəsiz ki, bunun əsas səbəbi xəbəri paylaşan insanların cəmiyyət tərəfindən ciddi qəbul edilməsidir. Axı Cavanşir Quliyevlə bir səfər arxasında əyləşən, tez-tez birgə fotolar paylaşan şəxs və şəxslər onun ölüm xəbərinə niyə yaysın? Məntiqi cavab tapmaq çətindir. Həminün ciddi insan kimi tanıdığı şəxsin verdiyi xəbərə inanmaq təbii edir və sosial şəbəkə istifadəçiləri buna inanıb paylaşması normaldır. Elə media subyektlərinin də buna inanmaq haqqı var. Bir tanınmış şəxsin yaxınının, dostunun onun ölüm xəbərini verməsini başqa kiməndə rəqəlləşdirmək olar. Cəmanşir Quliyevin dostunun onun vəfat etməsi barədə etdiyi paylaşma ham istinad edə bilər. Bəs dost, görəsən bu doğru olmayan xəbəri niyə yayır? Belə görünür ki, söhbət xəbərdən gedirsə, dosta da inanmaq olmaz.